Buraxılışımız davam edir. Diqqət, diqqət göstərir Bakı. 1956-cı il fevralın 14-də Azərbaycanın ilk televiziyası bu sözlərlə yayıma başladı. Həmin tarix xalqımızın siyasi və mədəni həyatına böyük yenilik gətirdi. O gün bugün həyatımızı televiziyasız təsəvvür edə bilmirik. Efirdə ərsiyə gələn hər bir verilişdə, hər bir video süjetdə böyük yaradıcı kollektivin əməyi var. Reportajı izləyək. Yaxşı işidirəm. Siz mən işidirsiniz. Saat efirdə hazır olan. Buyur. Studiyadan işidirik. 10 saniyə. Bu aləmdə mən anlayışı yoxdur. Biz varıq. 63 illiyini qeyd etdiyimiz ailənin üzvləri, özü də yaradıcı ailənin. 63 il ərzində çox yeniliklər olub özümüzə doğma bildiyimiz evimizdə. Böyümüşük, dəyişmişik, inkişaf etmişik. Xəbər otağında hər kəsin öz missiyası var. Sujetin çəkilişindən hazırlanma prosesinə kimi böyük bir komanda səylə çalışır. Buranı arı pətəyinə də bənzətmək olar. Asan gəlməsin. Efirdə gün ərzində 10-a yaxın xəbər buraxılışı yayımlanır və hər saatda informasiya yenilənməlidir. Gün ərzində 9 xəbər buraxılışı təqdim edirik. Azərbaycan, Rus, İngiliz dillərində, o cümlədən region xəbərlərimiz var. Odur ki, xəbər otağında loru dilində desək, hər gün qaça-qaçdı. Günelka, incimi, vaxtım yoxdur, material çatdırmalıyam efirə. Burada vaxt qızla bərabərdir. Günün istənilən saatında doğma televiziyada həyat qaynayır. Xəbər adamları bəzən zamanın necə keçdiyini belə hiss etmirlər. Çünki hər dəqiqənin öz hökmü var. Hazırlanan video materiallar isə ölkə gündəmindəki ən mühüm mövzuları əhatə edir. Mən əsasən parlament müxbiriyəm. Qanun layihələrindən də göründüyü kimi Milli Məclisdə qanunvericilik sahəsində baş verən yenilikləri çatdırıram. Vaxtilə bir Azərbaycan tamaşaçısı kimi televiziyada baxıb sevimli simaları görmək və illər sonra onlarla gəlib bir yerdə çiyin-çiyinə işləmək bu qürur verici bir haldır. Beləcə bu yaradıcı ailə hər ötən gün gəncləşir. Gənclər isə sabahın peşəkarlarına çevrilirlər. Yeniliklər də çoxdur. Xəbərlərin nəzdində mobil qrup yaranıb. Bu komandanın missiyası əsasən xüsusi reportajlar hazırlamaqdır. Bugün də maraqlı xəbər arxasınca gedirik. Həqiqətən də mobil qrupda çalışmaq olduqca maraqlıdır. 2016-cı ildən isə hər gün saat 19-da region xəbərləri efirdədir. Biz həftədə 6 gün efirdə oluruq. Kifayət qədər mövzularımız var, çünki bu sahə regionlarda böyük inkişaf gedir və o inkişaf bizim vericilərimizə əks olunur. Region xəbərlərinin əsas missiyası kənd adamının simasını, kənd adamının qayğılarını efirə gətirməkdir. Bu məqsədlə bizim bölgələrdə 11 bürumuz fəaliyyət göstərir. Televiziyanın analitik proqramları da kifayət qədərdir. Əsas məsələ, Formula 1 Azərbaycan Qran Prisi ölkəmizin beynəlxalq nüfuzuna necə təsir edir? Burada təhlili, analitik materiallar diqqəti daha çox çəkir. Eyni zamanda əsas məsələlər başqa. Bizim günlərimiz verilişimiz var, bizim panel verilişimiz var və digər verilişlərin hamısında əsas məqsəd dövlət başçısının verdiyi tapşırıqların ictimaiyyətə çatdırılmasıdır. Son günlər tamaşaçıların görüşünə daha bir yeni talk show ilə qonaq gəlirik. Maraqlı mövzularla nəsillərin debatında nəsillər qarşılaşdırılır. Bu otağa kənar şəxslərin əksər hallarda daxil olması qadağandır, çünki burada rəsmi kronikanı hazırlayan komanda çalışır. İndi biz onların işinə mane olmadan çalışacağıq ki, sizə həmin prosesi göstərək. Uzun illərdir ki, rəsmi tədbirlərin hazırlanması ilə məşğuluq. Qrupda çox peşəkar, özünün işini bilən bir kollektiv işləyir. Demək olar ki, bu bir məktəbdir. Ümid edirəm ki, gənc nəsil də gələcəkdə, gənc televiziya işçiləri də bu məktəbdən çox şey öyrənəcəklər. Məsuliyyətli olmaq, komanda iş prinsiplərinə riayət eləmək və əlbəttə ki, görülən işi, verilən vəzifəni layiqincə və peşəkarcasına yerinə yetirmək bizim işin əsas şərtləridir. Peşəkarların yetişməsi üçün isə Azərbaycan Teleradiosunun imkanları genişdir. Studiyalar, çəkiliş pavilyonları, zəngin maddi texniki baza, ən müasir texniki imkanlara malik avadanlıqla təchiz olunan montaj otaqları. Prezident İlham Əliyevin birbaşa diqqəti və qayğısı ilə həyata keçirən islahatların məqsədi isə Azərbaycan Teleradiosunun nüfuzunu daha da artırmaq, tamaşaçı və dinləyicilərə yüksək səviyyəli proqramlar təqdim etməkdir.
25 ildir ki televiziya və radio verişləri qapalı səhmlər səhmlətində çalışıram, rejissor olaraq. Fəxr edirəm ki, əmək hesabçamda başqa ünvan yoxdur. Yəni ki, yeganə ünvandır ki, Azərbaycan televiziya və radiosudur. Səhər musiqi informasiya proqramı isə televiziyanın ən uzun ömürlü verilişlərindəndir. Düz 30 ilə yaxındır ki, tamaşaçılar sabahlarını bu verilişlə açırlar. Səhərin bir-birindən maraqlı qonaqları, şən əhval ruhiyyəli aparıcıları, müxtəlif mövzulara həsr olunan süjetlər, canlı musiqi. Günümüzün xoş keçməsi üçün səhər musiqi informasiya proqramının kollektivi də səylə çalışır. İndi redaktor Leyla xanımın fikirlərini alacaq. Bizim veriliş 8-dən 11-ə qədər efirdə olur. Yəni, demək olar ki, tamaşaçıları biz yuxudan oyadırıq. Yəni, onların görüşündə ilk gələn biz oluruq. Onların əhval ruhiyyəsinə birbaşa təsir göstərir. Yəni, bu çox məsuliyyətli bir işdir. Bu işdə kollektivimizə uğurlar arzulayıram. Televiziyamıza da yeni uğurlu layihələr, yeni uğurlu ideyalar. Azərbaycan televiziyasındakı dəyişikliklər həm də verilişlərin məzmun və formatında özünü biruzə verir, yaradıcılıq imkanlarını artırır. Dövlət əhəmiyyətli ictimai-siyasi tədbirlərin istər ölkə daxilində, istərsə də xaricdə operativ şəkildə işıqlandırılmasında televiziyamızın müstəsna xidmətləri var. Azərbaycan televiziyası Ankara. Azərbaycan televiziyasının Rusiya bürosu Moskva. Azərbaycan televiziyasının Amerika bürosu New York. Azərbaycan televiziyasının Çin və Şərqi Asiya ölkələri bürosu Pekin. Azərbaycan televiziyası İstanbul. Qərbi Avropa ölkələri üzrə bürosu Almanya, Berlin. Qərbi Avropa bürosu Paris, Fransa. Şimali Afrika və Ərəb ölkələri bürosu. Azərbaycan televiziyasının Gürcüstan bürosu Tbilisi. 2009-cu il fevralın 1-dən efirə çıxan İdman Azərbaycan kanalı idman ictimaiyyəti və idman sevərlərə gözəl hədiyə oldu. Prezident İlham Əliyevin təşəbbüsü ilə yaradılan telekanalın fəaliyyəti dövlətimizin idmana, gənclərin sağlam ruhda böyüməsinə verdiyi önəmin təsdiqinə çevrildi. İdman daima baxılır, yəni müxtəlif yarışlar keçirilir və bu tamaşaçını cəlb edən bir kanaldır. İdman Azərbaycan da çalışır ki, yəni bütün beynəlxalq yarışları işıqlandırsın. 2010-cu ildə isə Azərbaycan televiziyasının nəzdində ziyalıların və sənətçilərin çoxdankı arzusu olan Mədəniyyət kanalı ilk dəfə tamaşaçıların görüşünə gəldi. İndi Mədəniyyət kanalı Azərbaycan mədəniyyətini dünya mədəniyyətinin tərkib hissəsi kimi təbliğ edir, dünya mədəniyyətinin incilərini isə Azərbaycan tamaşaçılarına çatdırır. Bugün Azərbaycan Teleradiosunun nəzdində həmçinin ölkənin ən nüfuzlu musiqi kollektivləri fəaliyyət göstərir. Azərbaycan Radiosunun da maddi texniki bazası modernləşdirilib. Radio verilişlərinin ideya bədii məzmunu keyfiyyətcə yenilənib. Hörmətli televiziya tamaşaçıları və radio dinləyiciləri, bu ilki verilişimiz Azərbaycan televiziyasının 63 illiyinə həsr olunub. 92 yaşlı radio, 63 yaşlı televiziya sənət uğurları, möhkəm işçilərinə, əməkdaşlarına can sağlığı arzuluyor. Mən artıq 52-ci ildir radioda işləyirəm. Bütün televiziya kollektivini bu bayram münasibəti ilə, bu gün münasibəti ilə ürəkdən təbrik edirəm. Teleradionun inkişafına, onun maddi texniki bazasına, yaradıcılıq imkanlarının genişlənməsinə hər zaman xüsusi diqqət göstərən ümumilli lider Heydər Əliyev, onun cəmiyyət həyatında, dövlət quruculuğunda, ölkəmizdə gedən ictimai-siyasi proseslərdə, Azərbaycançılıq ideyalarının, milli mənəvi dəyərlərin təbliğindəki rolunu yüksək qiymətləndirirdi. Ulu Öndər bu mötəbər tribunada çalışanlara, teleradio işçilərinə böyük qayğı ilə yanaşırdı. Azərbaycanın milli televiziyası Azərbaycan xalqının milli sərvətidir. Kollektiv bu gündə ölkə başçısı İlham Əliyev tərəfindən həmin qayğını hiss edir. Son illər teleradionun həyatında baş verənlər də elə bu qayğının nəticəsidir. İndi bu sərvət müasirliyi özündə ehtiva edən 3 peyklə dünyaya yayımlanaraq yüksək əyarlı peşəkar telekanallara çevrilərək ən son texniki standartlara tam uyğunlaşıb. Günel Feyzullayeva, Firuzə Nadir, Vüsal Nəsirov, Fərəc Babayı, Xəbərlər.